9-cu siniflərimə gəlsin, buraxılış imtahanını istəyənlər üçün gəlsin. E, deməli 31-ci sual. Sualları qeyd etdim ki, Telegram və e, Instagram, Facebook səhifələrimdə hamısı paylaşılıb. Sadəcə sualları yazmağa e, çox e, həvəsim olmadı, yorulmuşam. Gecədir. 1-ci sual: Eni 6 sm, uzunluğu isə 8 sm olan düzbucaqlının perimeterini tapmaq lazımdır. Düzbucaqlının enindən və uzunluğundan 2 dənə olduğu üçün, bir eni verilib, bir uzunluğu verilib, hələsindən 2 dənə olduğu üçün perimeterini tapmaq üçün 2-yə vururam. 14-ü 2-yə vururam, bərabər eləyir 28-ə. 32 nömrəli sualda e, b-nin kvadratı + 6b-nin vurúqlarına ayırın deyir. Vurúqlarına ayırın, o demək idi ki, həmin ifadəni hasil şəklində göstərmək lazımdır beynə mötərizə xaricinə çıxardıram qalar b+6 33 nömrəli sual. Uzunluğu 12 pi e, santimetr olan çevrənin diametrini tapmaq lazımdır. Çevrənin uzunluğu hansı düsturla hesablanır? 2 pi r ilə və ya x = 2 d diametrə bərabər olduğundan d pi ilə tapılır. Uzunluğu 12 pi-dir. Uzunluğu 12 pi-dirsə pi c-nin yerində 12 pi qoyuram. Diametr soruşduğuna görə bu düsturla gedirəm. d pi olur. Pi-lər ixtisar gedər d = 12 qalar. Radius soruşsa radius təbii ki diametrinin yarısıdır bərabər olar. 12-ni 2-yə bölərəm, bərabər olar 6-ya. 34 nömrəlidə təlulikdir. 3x - 4 = 2x - 1. Evəncə mötərzənə açaq 3x-a vuraq, -3-ü 4-ə vuraq, 12 = 2x-1. Tənliyi həll etmək üçün məhsullar bir yanda, məlumatlar bir yanda olmalıdır. 3x-dan 2x çıxanda x qalar. Bərabərdir. -12-ni bu tərəfə keçirsəm müsbət 12 olar. Mənfi -1 üstə gəl 12 olar, bu da 11-ə bərabər olar. Ə növbəti suala baxaq. Növbəti sual çevrədir. 35 nömrəli sual çevrədir. Nə deyilir burada? çevrəni çəkək, mərkəzin qeyd eləyək. diametrə söykənib səhv eləmirəmsə, bəli. diametrə söykənib beləbəsinə verib burada. DCB DSP bu bucağı 15 verib. Bəs nəyi soruşur? DCA-nı, DC A-nı, DCA-nı. Bu bucağı soruşur. Mən bilirəm ki, diametrə söykənən bucaq 90 dərəcəli bucaq olur. Yəni bu bucaq 90 dərəcədir. Əgər bucaq bu diametrə söykənibsə, fikir verin, bu diametrə söykənib. E, qayda var. E, diametrə söykənən bucaq 90 dərəcəyə bərab bərabərdir. Onda bütün bu bucağı soruşursa 90 + 15 olar, bərabərdir 105 dərəcə. E, növbəti sual 36 nömrəli sual. X + y-miz 2.5-ə bərabərdir. Bu ifadəni tapmaq lazımdır. 6 mötərizə xaricinə çıxardaram. x + y + 12 qalar. bərabərdir x + y-miz 2.5-dir. Olar 6 vurulsun 2.5 + 12. Bu da bərabər olar 30. 15 + 12 bərabər olar 27-yə. Ə 1/3 də avtobus 24 kilometr yol getdikdən sonra yolun 1/3 hissəsi qaldı. Qalan yol neçə kilometrdir? Deməli Belə hələliyə məsələni. Avtobus 24 kilometr getdikdən sonra yolun 1/3 hissəsi qalıb. E, deməli burdan avtobus 24 kilometr gedib, amma 1/3 hissəsi qalıb. Deməli bu yolun neçə neçə hissəsini gedib? 2/3 hissəsini gedib. 1/3 1/3 deyir, 2/3 deyir orada. Balaca yazılıb 1/3 hissəsi qalıb. 1/3 hissəsi qalıbsa deməli bu 2/3-ün gedib. 3 dəxilə gedib gedilən e, hissə neçə kilometrdir? 24 kilometrdir. Burdan x-i taparam. 24-ü bölərəm 2-yə, vuraram 3-ə. 12, 12-ni 3-ə vuraram 36. 36 e, qalan yol bir neçə kilometrdir? Qalan yoldakı 36-dan 24-ü çıxaram. Əliyə 12 kilometr. Növbəti sual. Bərabər yanlı üçbucaqın təpə bucağı 70 dərəcədir. Onun oturacağının kiçik bucağını tapın. O 9-cu suallar dəhşət sadə düşüb. Niyə belə düşüb bilmirəm. Bu dərəcədə sadə yəni. Bərabər yanlı üçbucağın tepa bucağı 70 dərəcədir. Mən də bilirəm ki, bərabər yanlı üçbucaqda yan tərəflər bərabərdir, oturacağı bitişik bucaqlar bərabərdir və üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. 180 dərəcədən 70-i çıxıram, eləyər 110. 110 dərəcəni 2-yə bölərəm. Niyə görə bu bucağın bu bucaq bərabərdir? 55-min otuşur, 55 də buna. Kök 3 ədədi hansı iki ardıcıl ədəd arasında yerləşir? Kök 3 yox, bağışlayın, kök 34 ədədi hansı iki ardıcıl ədəd arasında yerləşir? Bunu necə taparam? Sağ tərəfə gedirəmsə bu ədədi böyüdə-böyüdə gedərəm. Kök də 35-dən ədəd kök çıxır, çıxmır. Kök 36-dan çıxır. OK. Çıxır 6. Sağ tərəfini tap, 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 tapdım 6. Təəssürəf tərəfi də olar ki, təbii ki, 5, 5 və 6 ədədlərinin arasında yerləşir. Hmm, sonram, sonram hansı sualdı? Oho, nə də var bu da. Görəcəm. Ə, 8 < 2x < 18 bərabərsizliyinin neçə natural həlli var? Burada 2x-in 2 ilə x-in arasında vurma var. Hər tərəfi 2-yə bölərəm. 8-i 2-yə bölərəm 4 < x < 9. Bu bərabərlər onu göstərir ki, x hər iki qiyməti alır. 4-ü də alır, 9-u da alır. Onda alacağı x 4, 5, 6, 7, 8, 9. <laughs> Məxrəci deyir, 42 olan neçə ixtis neçə düzgün kəsri var? Məxrəci 42 olan neçə düzgün kəsr var deyilsə, deməli 42-də 42, 42 düzgün olmayan kəsirdirsə, burada 41 dənə olacaq. Çünki 42-dən kiçik olmalı və 42-ni götürmür. Neçə dənə də olacaq? 41 dənə. 4-cü sual. 70 ədədinin 20%-ni tap. Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır, təbii ki. 0-la bu sıfır gedər. Bu sıfırla bu sıfır gedər. 7-ni 2-yə vururam 14. Qonşu bucaqlardan biri digərindən 2 dəfə çoxdur. Kiçik bucağı tapmaq lazımdır. Biz bilirik ki, bunlar qonşu bucaqlardır. Bura alfa olarsa, bura beta olar. Bunlar qonşu bucaqlar sayılır. Qarşılıqlı bucaqlar isə bunlardır. Bura alfa dənsə, bura da alfa, bura beta dənsə, bura da betadır. Mən bilərəm ki, qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir və biri digərindən 2 dəfə çoxdur. Yəni bura x dənsə, bura 2x olar. Onda x + 2x = 180-ə, 3x = 180-ə x bərabər olar burdan 60-a. X-imiz 60-a bərabərdirsə 2x-imiz təbii ki 120-yə bərabər olar. 60-ı 2-yə vururam. Kiçik bucağı tapıb dediyinə görə 60 olar. 48 ədədinin sadə vuruqlarının sayını tapmaq lazımdır. 48-in sadə vuruqları 2, 24, 2, 12, 2, 6 2 3 3 1 sadə vuruqlarının sayı deyir 1 2 3 4 5 dənə olar. Müxtəlif sadə vuruqlarının sayı isə deyir 2 ilə 3 olar. Həresindən bir dənə seçəcəyəm. 6 dənə, 2 dənə baxdıq. Bu vərəq getdi. Növbəti sual. 9-cu suallar dəhşət sadə suallardır. X-in kvadratı -4x -5 = 0 tənliyinin böyük kökünü tapmaq lazımdır. Bu tənliyin böyük kökünü Viett-dən də istifadə edib tapa bilərəm, e, amma e, diskriminant tənliyi ilə tapa bilərəm. X1 + x2 4 olar, x1 vurulsun x2 -5 olar. O hansı ədəddir ki, cəmi müsbət 4-dür, hasili e, -5-dir. E, Bir az aykunu işə salmalıyıq. 1-n 5 olar həmin ədədlər mənə fürsəbət var. Cəm müsbətdirsə, kiçik mənfi olar. Diskriminantla tapmaq. Diskriminantı da zəhir edim, yaxşı öyrəm də qalmasın. Diskriminant bərabərdir b-nin kvadratı - 4ac olar. A-mız 1dir, B-miz -4dir. Elhamdullah bağışlayın. C-miz bərabərdir -5-ə diskriminantı tapaq. -4-ün kvadratı edir 16, minus, bu da minustusa plus olar. 4-ü vururam 5-ə 20, 20-ni bura 1-ə vururam 20, bu edir 36. X1 x2 kökünü yadımıza salaq necə idi? Mənfi -b plus minus kök altında diskriminant bölünsün 2a-dır. Necə yazıram? -b-ni əks-şarə ilə götür, -4-dirsə müsbət 4 götürərəm. Kökdə diskriminant 36-dan 6 çıxar. A mızla bir olduğuna görə 2 olar. 4-ün üstünə 6 10 12-yə böləndə 5, 4-dən 6 çıxanda -2, -2-ni 2-yə böləndə -1. İstəndən halda cavablar eyni alınır, yollar gəl iş fərqlidir. 46 nömrəli sual A37 üstündə xətt o deməkdir ki, bu üç rəqəmli ədəd də bir-birinə vurulmayıb. A-nın hansı qiymətində 9-a qalıqsız bölünür? 9-a bölünməyi üçün rəqəmlərinin cəmi 9-a bölünməlidir. 3 üstünə 7+10, onun üstünə nə keçsə gəlsin 9-a bölünür, təbii ki 8. A8 olsa bu 9-a bölünür. Çünki bura 8 qoysam, 8 üstünə 3+11, 11, 11 üstünə 7+18, 18, 18 9-a bölündüyü üçün bu ədəd 9-a bölünür. 12.345 ədədini 10 on, onda birlərə qədər yuvarlaqlaşdırmaq lazımdır. Təkdə tək 1, onda 1. Bura qədər yuvarlaqlaşdırıramsa, bu sıfıra getməlidir. 5 Beş və 5-dən böyük olarsa ədəd qabaqdakı ədədin üstünə 1 gələrəm. Ona görə yuvarlaqlaşdıranda 2.35 belə olar. 1.35. Baxın bir də deyirəm. Bu sonra yuvarlaqlaşdırılan ədəd Yuvarlaqlaşdıran ədəddən qabaqki ədəd 5 Beş və 5-dən böyük olarsa, o ədədin üzərindən 1 vahid gələrəm. Əgər kiçik olsaydı burada 3 gəlməyəydi, mən elə 4 yazacaydım oldu o ki. <yüzdürlük> ee... but... Növbəti sual. Başdım e... deyəsən. Növbəti suala baxaq. Ee, deməli, iki çoxluğun kəsişməsini tapdırır. A = 12, 32-dir. Səfələmirəm isə 36, 44. B çoxluğu bərabər olar 24, 28, 32, 36. Kəsişməsini tapmaq lazımdır. Kəsişmə odur ki, hər ikisində olan, hər ikisində olan hansı olur? 36-lar, 32-lər birdə. Kəsişmə odur 32 ilə 36. Birləşməsi deseydi ki, kiçikdən böyüyə yazacaydım. Fikir verin 12, 24, 28, 32, 36. 44 birləşməsi bu olacaq idi çoxluğum. E, 49 nömrəli sual. Hipotenuzdu, hipotenuz isa 20 katetlərindən biri düzbucaqlı üçbucaqdır. Bunlar katetdir. Bu hipotenuzdur. Buna 20 verib, bu 16-dır. Bura x yazaram. Digər kateti tapmaq tələb olunur. Pifaqor yazaram. x-in kvadratı + 16-nın kvadratı bu pifaqordur bərabər də 20-nin kvadratı olar. Burdan x-in kvadratı bərabərdir 400-dən çıxaram 16-nın kvadratını, 256-nı. X-in kvadratı bərabər olar 144-ə. X sözü bərabər olar 12-yə. Qarşılıqlı əks ədədləri göstərmək lazımdır. Qarşılıqlı buradan izah edim, bunu yazmayım. Qarşılıqlı əks ədədləri göstərirsə 1 4-lə 4də 1 olar. E, İşıra fərqli olan ədədləri göstərmirəm. Digəri də hansı olar? lüdiyəsən 4 nəhəmin bir dən yəni, variantdır. Ay sağ ol D variantı. 4 ilə 4-də bir qarşılıqlı əks ədədlər olar. 52 nömrəli sualda deyir A 2 5 nöqtəsi bu funksiyasının qrafik üzərindədir. Əgər A 2 5 nöqtəsində birincici ədədimiz 2xdır, ikinci ədədimiz ydır və funksiyanın üzərindədirsə x-in yerinə 2 qoyanda y 5 verməlidir. Bunu yazaq. Yəni necə? E, fikir verin y = kx + 1 verilib, a'mız 2 5 nöqtəsidir. Fikir verin. Deməli bu birinci həmişə x sayılır, sayılır, bu y, bu absisdir, bu ordinatdır. x-in yerində qoyuram 2. 2k + 1 y-nin yerində 5-ə bərabər olmalıdır. 2k = 5-dən 1 çıxanda 4k = bərabər olar 2-yə. Növbəti sual nədir? x sadə bir tənliklər sistemi düşüb x + y5-ə bərabərdir, x - y da 1-ə bərabərdir. Tənliklər sistemini həll etmək lazımdır. E, müsbət y mənfi y olduğuna görə ki, tərəf-tərəfə toplayıram, onlar 2x = 6-ya, x = 6-nı 2-yə bölərəm 3. x-in yerinə 3 qoyaramsa, y təbii ki 2 olar. y-ğımız da 2 olar. Buların hasilini soruşur. 6-ya bərabərdir. 54 nömrəli sualda x-in kvadratı - 2x + 1 x - 1 kəsrini ixtisar edin deyir. Birinciyə baxaram ki, dəvirmə düsturudur. Bunun açılışı da 1-in kvadratı minus 1-ci və 2-ci hasilinin 2 misli üstəgəl 2-cinin kvadratı. Bunun biri ilə bunun biri qədər qalar təbii ki, x minus 1. E, deməli, sonra x növbəti sual e, x bərabərdir 5 olarsa bunu tapmaq lazımdır. X-in yerində 5 qoyanda 5 minus 12 mənfi 7 eləyir. Mən də bilirəm ki, modul mənfini məhv edir. Ona görə müsbət 7 götürərəm. C nöqtəsi AB parçası, D nöqtəsi isə bu, məsələn oxuya bilmirəm. Vücud özüm zəifliyəm, həqiqətən. Ona baxaram, bir gördüyüm sual edim. O məsələn oxuya bilmədim. E, 58 nömrəli sual. kök 7 - kök 2, burada da kök 7 + 2 = kök 7-ni kök 7-yə vururam, 7 - 2-ni 2-yə vururam 4, bu da eləyər 3. Növbəti sual e, Bu nə məsələdir? Aha, bu bunu qoyacağıq. Burada şəkil üzərində verilib. Deməli şəkil düzbucaqlı üçbucaqdır. Burada düzbucağ verililib. Deyir bu təm böləndir, D-dir, bu C-dir, bu A-dır. E, Bucaq C şey 40 dərəcədir. ADC-ni soruşur, bu bucağı soruşur. Bu təmperlən cis bura alfa dursa, bura da alfadır. Bucağı yarıya bölür. Düzbucaqlı üçbucaqda iti bucaqların cəmi 90 dərəcəyə bərabərdir. Çünki bu 90dursa, bunlar da 90 olmalıdır ki, 180-ə tamamlansın. Onda bura 50 dərəcə. Yarıya böldüyündən 25 25 olar. Bu üçbucağa fikir versəm, bu bucağı tapmaq üçün bunların da cəmi 180 eləməliydi. 25-in üstünə 40 gələrəm, eləyər 65, 180-dən çıxaram 65-i. İlahi 15 dərəcə. 60 nömrəli sual. 60 nömrəli sualda deyilir: a - 2 bölünsün a 4-dürsə, a-nın kvadratı + 4 bölünsün a kvadratı nəyə bərabər olar? Hər tərəfi kvadratə yüksəldirəm. Birincinin kvadratı, minus birinci və ikinci hasilinin 2 iki misli + ikinciyin kvadratı. 2 kvadratda 4 buda a kvadratda bərabər də 16 olar. A-lar ixtisar gedər. 2-ni 2-yə vuraraq eliyər 4. A-nın kvadratı - 4 + 4 bölünsün a-nın kvadratı 16-dırsa, mənə fikir versən bu ifadəni soruşur. Bu da burada var. a kvadrat + 4 bölünsün a kvadratı soruşur. 16-nın üstə 4 gələrəm eliyər 20. Aha, məsələyə də baxaq 57 nömrəli məsələyə. Qalmasın. Bir dənə AB parçasıdır. D nöqtəsi AB parçasının orta nöqtəsidir. D nöqtəsi isə AC parçasının orta, orta nöqtəsidir. Onda bura x-dirsə bura da x olar. Bu bunun orta nöqtəsi olduğundan bunlar bir-birindən ay görs görmürsüz bayaqdan. C nöqtəsi AB-nin orta nöqtəsidir. D nöqtəsi AC-nin orta nöqtəsidir. Onda bura x olarsa bu da x olar. Onda bura 2x olar, bura da 2x olar. Niyə görə? Çünki C nöqtəsi orta nöqtəsidir. Hamısı birlikdə olar 4x. Mənə nə verib? DC-ni 7 verib. Yəni x-i 7 verib. Bütün AB parçamız 4x-a bərabərdir. AB parçasını soruşur. 4-ü 7-yə vururam. 28. Bütün 9-cu və 11-ci siniflərə uğurlar arzulayıram. İnşallah haqqınızda xeyrlisi olsun.